Sahibkarlar vəzifələrinə məsuliyyətlə yanaşmalı, istehlakçılara keyfiyyətli, təhlükəsiz mal, iş və xidmətlər təqdim etməli, istehlakçı hüquqlarına hörmətlə yanaşmalıdır. Anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidmətinin rəis müavini, rəis vəzifəsini müvəqqəti icra edən Sahib Məmmədov 15 mart Ümumdünya İstehlakçılarının Hüquqlarının Müdafiəsi Günü ilə bağlı tədbirdə bu sahədə ictimai nəzarətin, istehlakçı fəallığının artırılmasının vacibliyini vurğulayıb. Mövcud qanunvericiliklə istehlakçıların hüquqlarına aid edilmiş bütün məsələlər məhz sahibkarlıq subyektlərinin vəzifələri kimi müəyyən edilmişdir. Qanunvericiliyə görə hər bir sahibkar malların keyfiyyətli və təhlükəsiz olmasını təmin etməyə borcludur. Mallar müvafiq standartın və digər normativ texniki malların daşınması, saxlanması, satışı zamanı mövcud ticarət qaydalarına, sanitar norma və qaydalara və digər tələblərə ciddi riayət olunmalıdır. Tədbirdə dövlət qurumlarının, ictimai təşkilatların, sahibkarlıq subyektlərinin nümayəndələri çıxış edərək, istehlakçı hüquqlarının qorunması istiqamətində son illər istehlak bazarında mal və xidmətlərin keyfiyyətində müsbət dəyişikliklər müşahidə olunduğunu vurğulayıb, bu istiqamətdə təkliflərini səsləndiriblər. Tədbirdə istehlakçı sahibkar münasibətlərində qarşılıqlı etimadın əhəmiyyəti qeyd edilib, istehlakçı hüquqlarının daha effektiv qorunması barədə müzakirələr aparılıb.